Hansı da vaxtlarında mən təbii ki ailəmlə oluram və uşaqlarımla çox vaxt keçirməyə üstünlük göstərirəm. Və təbii ki bir ilk növbədə mənim üçün birinci ailəmdir. Və ailədən sonra mən dostlarımla vaxt keçirdirəm. Gəzirəm, dəniz qırağında oluram, cəmiyyətlə üzləşirik. Yəni onların rəğbətini doğrudan da qazanmışıqsa, onun mənim üçün bir peşəkar idmançı üçün mən onu düşünürəm ki, o rəğbəti qoruyub saxlamaq lazımdır. Çünki birinci növbədə onlar bizim insaniyyətliyimizə və peşəkar idmançı olduğumuza, yəni bu idmanda sahib seçildiyimizə görə bizə hörmət edirlərsə, biz də o stabilliyi qoruyub saxlamalıyıq və daima zəhmətlə, əziyyətlə, əzmkarlıqla onların necə rəğbətini qazanmışıqsa, o rəğbəti qoruyub saxlamağa həmişə can atırıq ki, saxlayaq. İnsanın sadəliyi hər şeydən üstündür, mən belə düşünürəm. Yəni, insanı, bir idmançını da öz yaşadığı yerdə, öz ölkəsində tanıtdıran da onun belə deyək də azarkeşləridirsə, o azarkeşlərə hörmətlə yanaşmalılar. Təbii ki, onların arasında idmandan başı çıxan da var, başı çıxmayan da var. Belə deyək də, idmandan bir o qədər də sırf məlumatı olmayan insanlar insana daha çox suallar verir. Yəni, biz də onu normal qəbul edirik, yəni çalışırıq ki, onların xətirinə, qəlbinə dəyməyək və onlara, onların istədiyi cavabı verək. Necə olmaq lazımdır, nətər olmaq lazımdır, idmanda ən çox irəliləməkdən ötürü və biz asudə vaxtlarımızın 90%-ını mən deyərdim ki, biz zalda keçirdirik. Yəni, normalda bizim həyatımız yəni, zalla bağlıdır, səhər axşam biz zalda oluruq. Yəni, bizi tanıyanlar, bizi bilən insanlar bilir ki, biz peşəkar idmançının həyatı sırf zalla bağlıdır. Bir növ kiməsə özünü oxşadmaq, kiminsə yerində olmaqdan ötürü o əziyyəti, o zəhməti yaşamaq lazımdır. Yəni, o peşəkar idmançının həyatını yaşayan insanlar həvəskardan peşəkara keçən yolu hiss eləyən idmançılar və bilirlər ki, doğrudan da biz həsrətlə baxdığımız idmançılar ki, var, onlar nələrdən keçir və nələrə qadirdirlər və nələri qurban verirlər ki, ölkəsini, bayrağını layiqizə təmsil eləsinlər. Onu təbii ki, idmanda olan insanlar və idmanın əziyyətini, zəhmətini bilən insanlar daha çox başa düşür. Futbola gedirəm baxmağa, tenislə məşğul oluram arada, yəni, bu futbolla məşğul oluram arada, özümüz öz aramızda oynayırıq. Yəni, bu şeylər insanın həm psixoloji cəhətdən, həm də belə deyək də, gündəlik məşq rejimində insanın beyni yorulur. Arada bu iqra boylar lazımdır ki, yəni insanın biraz başı dağılsın.